20-ci əsrdə bəşər tarixində Xocalı soyqırımı kimi daxil olan qanlı faciənin 29-cu il dönümü ilə əlaqədar fevralın 26-sında Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva faciə qurbanlarının xatirəsinə Bakının Xətai rayonunda ucaldılmış abidəni ziyarət ediblər. Prezident İlham Əliyev Xocalı soyqırımı abidəsinin önünə əklil qoyub, faciə qurbanlarının xatirəsini ehtiramla yad edib. Birinci xanım Mehriban Əliyeva abidənin önünə gül dəstəsi qoyub.